Kürdəmirdə Dövlət Məşğulluq Agentliyinin xidməti avtomobili qəzaya düşüb. Hadisə rayonun Uzqar kəndi olan Çölqubalı kəndində qeydə alınıb. Belə ki, 77YD546 nömrə nişanlı Mitsubishi pikap markalı avtomaşının sürücüsü kənd ərazisində hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı su kanalına düşüb. Avtomobildə olan sürücü və sərnişin kənd sakinlərinin köməyi ilə sudan çıxarılıb. Hadisə zamanı ağır xəsarət alan olmasa da avtomobilə ciddi ziyan dəyib. Elvin Qudrətov, Aqil Əsədov, Bugün İnformasiya proqramı üçün.